Salam, salam dünyanın ən böyük, ən sədaqətli və ən səviyyəli ailəsi olan Azərbaycan ailəsi. Hoş gördük, axşamınız xeyir olsun. 138 min, 139 min olmaq az qalmışıq. İnşallah yəqin ki, tezliklə bu 139 min ki, riya ki, da onu biləsiniz. Bu portmort deyil, nə bilim, ona yığılan adamı burada. Bu 139 min adam ki var, bunların hər bir ürəyi vətən üçününüzə, xalq üçün, İkinci, üçüncü Azərbaycan üçün döyünür. Yeni qoşulanlara xoş gəldin deyirəm və biz canlı efirimizi başlayırıq. Bugün ayın 19-udur, dostlar. Dünən çox təəssüf, belə material çox oldu, mövzu tamam fərqli oldu. Biz milli qəhrəmanımız, fəxrimiz, qürur mənbəyimiz, mübariz İbrahimovun bizə şəhid olduğu gündə onu biz qeyd eləməliyik. Allah rəhmət eləsin və biz gənclərimizin, balalarımızın məhz Mübariz İbrahimov kimi kişilərin nümunəsi ilə tərbiyə eləməliyik, böyütməliyik. Dostlar, bugün qonaqlarımız da olacaq, müxtəlif mövzuda da təqdim edəcəyik. Çalışacaqam ki, darıxmayasınız. Tarışdan çox ağır vəziyyətdir. Bax, burada oturan oğlanlar heç birinin evində, bax, 10 mat pulu yox ki, ailəsindən çörək asın aparsın. Amma yığ yanına dayın oğlu, əmin oğlu, xalan oğlu, dana boydadır bu oyunları. Yev yazsınlar, amma biz acından qırılaq. Siz bu kadrları olabilsin, olabilsin yox. Görmüşsünüz başqa kanallarda, mən təşəkkür edirəm bunu yayanlara. Sancaq Media onu yayıbdır, onu yeri gəlmişkən demək, özümə borç bilirəm. Mən bunları niyəsə təqdim edirəm tez-tez təkrar-təkrar. Əsəblərinizi, duyğularınızı oyaq saxlamaq üçün. Ola bilsin, kimsə görməyib. Ola bilər. Ola bilsin, kimsə görüb yadından çıxardıb. Amma bu kadrlar unutulmamalıdır. Ölkədəki vəziyyət budur. Hakimiyyət əlində olan bütün resurslardan istifadə edərək qeyri-adi bir təbliğat aparır bizim əleyhimizə. Yəni, bizim deyəndə apardığımız işin əleyhinə. Yalandan xalqı aca inandırmağa çalışsa ki, sən toxsan. Baxın, şərlənənə inandırmaq istəyirlər ki, sən elə ədalətli qanunu tutulmuşsan. Dilənsiyə inandırmaq istəyirlər ki, o dilənsi zat deyil, elə patişaqdır o. Belə həyası bir rejimdir, amma realıq odur. Olmaz belə. Bugün millət coşur, ev adamın qanunu coşdururlar. Olmaz, bir belə millət sıxmaq olmaz. Yazıqdır millət. Yəni, əgər bilmək istəyirsinizsə, millətin vəziyyəti, obşib Azərbaycanın vəziyyəti nə gündədir? Burada gəl, bircə gün dayan, gör cəmatın vəziyyəti nə gündədir. Allaha and olsun, millət acından qırılır. Mənim üç oğlum var evdə. Mən yetimçiliklə, zülümlə uşaq böyücüdürəm, oğul böyücüdürəm. Bircə manat mənə vermir ki, gəl uşağı böyücüd. Mənə indi sabah deyəcək ki, ver uşağı əsgəriyə aparım, verməyəcəm. Özümü öldürəcəm, özümü yandıracam, verməyəcəm. Mənə sosial düşür. Tutaq ki, düşür mənə, hə? Mən onu düzəldə bilmirəm, qardaş. İtin zulmunu çəkirəm, sürünürəm, ayın bana. Düzəldə bilmirəm o sosialı. Mən nə ilə dolanmalıyam? Mən yox, millət nə ilə dolanmalıdır? Millətə sevgi yaratmır, millətdə nifrət yaradır özünə qarşı. Olmaz axı bir-birinə. Gün millətin nifrəti başlayır yuxarıdakılara qarşı. Vəsiqə düzəldirəm, çıxıb gedəcəm bu ölkədən. Yurt millət tərk eləmək istəyir. Ailəmi də götürəcəm, çıxacam, gedəcəm bu ölkədən. Yaşanılası ölkə deyil bu ölkə. Vətəndaşdan imtina eləyəcəm vətəndaşlıqdan. İş var, bizə yoxdur. İş var. Hamıya var, bizə iş yoxdur. Kimin üçün işlər bu dəqiqə? İş o deyil, yuxarıdakılar üçün, bizim üçün yox. Öz qohumları üçün. Qohumları üçün, zadları üçün, bizə yoxdur. Gəlib içə vaxtına yox, bizi bizə nəsər baxırlar? Bizdəki çörüklər kimi baxırlar ki, vəhşiklər oldu. Onun üçün baxıb keçirlər, bağlamınca, nəndə olsun Allah. İnsaniyyətdən çıxardılar bizi. İnsaniyyətimiz yoxdur bizim. Hələ polis qovsun da polisin peşəsi. Dənizin qırağının hamısı zəbt eləyiblər, hamısı rüşvətxorların obyektləridir. Kasıbları orada işə də götürmür. Bəs bunlar nətər yaşasın? Anı, iş var, yox. İş var, bizə yoxdur qardaş. Bizə qalan şordur, şor. Sənə şor da verən yoxdur, narahat olma. Özür istəyirəm. Görüntüdə bir problem varmı kamerada? Zəhmət olmasa mənə bir deyərdir. Çünki deyəsən, məsələn, problem yaşanır. Çünki sizin başınızda oturun orada. Bizim
bizimkilər şəhid olub, sizinkilər yerinə bilir. Onlar xış-xış olsun, heç nə demirəm. Şəhidlər, şəhid qədər bilirlər. Şəhidlərin hesabını atınız, uzaq qoğabıqlar. Axıqlar, adamsınız, siz qanacağınız var. Gör, bir çıxı, baxır ki, burada oturan kimdir, bura gələn kimdir. Biz bayaq taksi ilə gəlirdik qardaşımla. Taksi şofiri taksinin üstünə yazır ki, şəhid ailələrini pulsuz aparlar. 20-25 yıl. Cavan oğlandır. Taksi şofirin şəhid ailələrinə qoyduğu hörmətə bax. Bunların şəhid ailələrinə qoyduğu hörmətə bax. Oturmuşsunuz vəzifədə, şəhidə hörmət qoymuşsunuz. Amma taksi şofiri 5 manat pul qazanır. Şəhid ailəsini pulsuz aparır gətirir. Haram olsun. Ayıb olsun. Haram, ayıb olsun. Başqa heç nə deyə bilmərəm. Bu da Azərbaycandakı real vəziyyət budur. Deyəsən, mənim kamerimdə problem var, eləmə? Eyb yox, Fox yoxdur, canı sağ olsun. Fox yoxdur, yoxdur da, belə indi texnik imkanımız budur. Olağımızdır dostlar. Deməli, belə eləyək. Siz mövzuya baxın, mənə baxmayın. Mən sizi görmə söz olar, elə bir ki, radio qulağı açırsınız.